Dubai videosundan her birinize selam. Biz yine koyulmuş yola Cedric Dubai'ye. Bugün üçüncü enişin ad günüdür. Cedric onun ad günü orada kaydedemeye. Enişin ad günü yanvar ayında olduğu için her yıl bir ad günü kışta olur da normal olarak. Hayatında biriniz defadır ki kışı ad gününü yayda keçirilecek ve Dubai'da. Geçen. Gedirik hal-hazırda lobideyim. Lobini zaten görmüşsünüz. Yine de streami göstermiş size. Öyle bir ki yerleri ətir nesililer. Belki de sililer bilmiyorum. Gedirik maşınımıza doğru. Birisi ki maşınımız var. Rent-a-car, yani maşın kiralamışıq burada. Gedirik veşlerimizi koyar maşınımıza. Sonra da gedirik Dubai'ye doğru. Onu deyirdim ki, Abu Dhabi'den, bizim aldığımız otelden Dubai'ye olan mesafe haradasa saat yarımlık bir yoldu. 120-125 kilometre yoldu. Hazırda maşındayıq. Birisi ki maşını kiralamışdım. Toyota Yaris. Ve bura gələndən en ucuza tapdığım şey yani maşın ola bilər de. Çünkü gününə 22-23 dolar pul vermişim ve 4 gün götürmüşüm. 4 günə 170 manat vermişim. Bir de əlavə 690 manat depozit koymuşam. O depoziti maşını qaytardığım zaman yəqin ki bir problem olmasa, nəsə bir radarım olmasa, cərimem olmasa o 690 manatı qaytaracaqlar. Aslında qiymətlər bu deyil de, çox bahadır. Ama sən hardan tapdın, necə tapdın? Uşaqlar, bu arada bana göstereyim hardan tapdığım. Bax, gəlmiş olsanız bu şirkətdən kiralaya bilərsiniz Hertz. 22 dollara bunu kiraladım, 170 manat verdim 4 günlə və 690 manatda depozit koymuşam. O depoziti de maşını qaytardığım zaman götürəcəm. Bu kadar, yola koyulduq, devam edək. Devam ediyoruz. İndi isə yolda dayandıq. Bir dənə marketdən nələrsə alacağıq. Kofe falan belə də yolumuz, çünkü 1 saatlik yolumuz var. Həm də fikirləşdim ki sizlərə marketdəki qiymətləri də göstərə bilərəm. Yəni nə neçiyədir, məsəl üçün də siz özünüz biləcəksiniz ki bu minimum qiyməti budursa, bunun qiyməti nə qədər olar falan. Yəni özümüz biləcəyik. Gedək bir yerdə baxaq. Sən nə baxırsan? Bugün mənim ad günümdür. Yəni Zapravkan içində marketin gözəlliyinə bir dənə baxın. Gör necə, yəni hər şey var da burada. Bu arada ərəblərə bəzən mükəmmel. Deyirəm, prosta eşitdi. Elə bilirəm ki, mənə qulaq asırlar və başa düşürlər. Ərəblərə bəzən deyirlər ki, yəni iyrənçlər, onlardan iyi gəlir falan. Visləri belə o qədər təmiz. Təsəvvür edin, yeri belə ətirlə silirlər də. Yəni bəlkə də buranın cəmaatı belədir. Bizə gələn ərəblər niyə o tipdədir, bilmirəm. Bilmirəm, ya burada o qədər hər şey səliqəli, təmiz, hər yerə əli spirtləmək üçün, dizinfeksiya eləmək üçün nələrsə qoyublar, salfetkalar qoyublar. Hə, məsələn, biz dünənlərim səfəriyə getdiyi, orada qumluq, səhralığın ortasında bir ayaq yolu var idi. O ayaq yoluna mən düşündüm ki, yəni getsəm indi ora normal olmayacaq. Girdim içəri, şoka düşdüm də. Yəni o qədər təmiz, kafe, metlaq, hər yer son avadanlıqlarla və orada olan, hətta bizdə bəzi yerlərdə salfetka belə tapmaq çətin olur. Orada rulonlarla özdən neçə cür hər yerdən asılıb. Yəni çox xoşuma gəldi. Yəni incə detallardır, amma təmizliyinə mi, gigiyeniyə mi çox fikir verirlər. O çox xoşuma gəldi. Məsəl üçün bu yəqin ki Lace-dir. Lace 9. Onların Lace acılı Lace-ləri bizimkindən çox çox acılı, hə. 9.25 aiddir. 9.25 elə bil ki bölün 2.16-ya. Mən də bir damcı günəşə çıxdım, mənim alergiyam tutur. Mən Amerikano istəyirəm. Mohta. Nədir? Bir bundan. Nədir? Kofe mohta. Bu neydi? Vanilla. Cappuccino da French vanilla. Dörtdənə götürək. Hə, götürdüm. Orada da var. Starbucks'ın burada. Espressos var. Şey. Espresso 14.75. 14.75 də hardasa 6 manat. 6 manatdır. Yəni dediyim kimi də burada ərzaqlar bizimkinə nisbətən biraz baha. Götür. Hə, sən götür. Bizimkinə nisbətən bahacılıqdır. Məsələn benzin ucuzdur. Benzin
1 manat 30 qəpik falandı. Yəni benzin doğrudan da ucuzdu. Amma belə ərzaqlar məncə bahadır da yəni ki. Çünki mən keçən dəfə gecə çıxdım, cipsə aldım, sonra axşam acmışdım, kalbasa aldım, çörək aldım, buterbrot elədim falan. Yəni sok aldım falan. Yəni çox heç nə almadım da demək olar ki və 42-43 manat pul ödədim. Yəni mənə görə bahaydı. Çünki Azərbaycandakı qiymətləri bildiyim üçün yəni Azərbaycandakına nisbətən bahacılıq idi. Məsəl üçün burada belə sinir keslər var. Sinir kes 5 dirhəmdir. 5 dirhəm də 2 manat. 2 manat 20 qəpik. Bounty 5 manat 75 dirhəmdir. 5 dirhəm 75 sentdir nəsə. Onu da 2.16 eləndə hardasa 2 manat 30 qəpik, 2 manat 50 qəpik falan bir şey deyir. MMD-miz 6 manat 25 qəpikdir. 6.25 dirhəmdir. Sonra dirhəm, dirhəmin kitqat 4 manat 50 dirhəmdir. 4.50 dirhəmdir. Yəni belə də ortalama qiymətləri özünüz bildiniz də. Bahacılıqdır yoxsa ucuzluqdur. Məsəl üçün bizdə bu Red Bull, böyük Red Bull'dur. Yəni 4 manat 50 qəpik falandır hər halda. Yox, balacası 4 manatdır. Yekələrə 6 manat 2 qəpik. Bu 18 dirhəmdir. 18 dirhəmdə hardasa 8 manat 70 qəpik falan. Belə bir şeydir. Yəni belə. Və biz hal-hazırda gəldik Dubaya, çatdıq, şəhər içindəydi yəni ki. Çox belə yorucu bir yol keçmədi, çünki yolları həqiqətən o qədər gözəldir ki, çox möhtəşəm, çox geniş, yəni sürət həddi... Biz hədi buradan Dubaya gedirik, yoruluruz. Yoruluruz, sürət həddi 140-160 kilometrdir, yəni ki, minimum sürətdə, yəni ki, ondan sürə bilərsiniz. Maksimum 160 sürə bilərsiniz də. Bu arada onu da deyim ki, yəni bura gəldisə, yəni 100% maşın kiralamalısınız. Çünki taksi xidməti həqiqətən o qədər bahadır ki, təsəvvür eləyin, biz oteldən hardasa 25 kilometrlik bir yol getdik. 20-25 kilometrlik bir yol getdik ki, maşını kiralayaq. Taksi sifariş verdim Uber-dən. Yəni 45 manat 120 dirhəm pul tutdu. Yəni 120 dirhəm ora hesablasaz, 120 dirhəm arxaya hesablasaz, yəni gün içində gəzsəz eləsiz, yəni taksiyə burada həqiqətən yəni pul çatdırmaq mümkün deyil də. Ona görə ən yaxşısı maşın kiralamaqdır. Çünki benzin də yəni ki, Azərbaycanla demək olar ki, eyni qiymətdir. Ona görə maşını kiralamaq çox məsləhətlidir və dediyim kimi, sizlərə bayaq demişdim, Hertz firmasından maşın kiralasaz, uyğun maşınlar kiralaya bilərsiniz. Hal-hazırda biz Dubaya çatdıq. İlk stationımız istəyirik gedək Cümeyra'ya. Cümeyra'da bəlkə biçdən istifadə edərik, dənizə girərik. Həm orada maraqlı şəkillər çəkərik. Sonra Dubai Mall'a getməyi planlayırıq. Apple'a girəcəyi falan belə də. İzləməkdə qalın maraqlı yerlər gəzəcəyi, sizlərə göstərəcəyi Dubai'ya. İnanırsınız, bayaqdan şəhərdə maşın sürə-sürə latok axtarıram. Niyə? Çünki günlük dozum vardı, o latoka girmə dozum var. O dozumu almaq istəyirəm. Latok tapa bilmirəm ki, tapa bilmirəm. Qardaş, bu, yəni, Bakı bizi elə yetişdirib ki, yəni zarafatçı, latok sevdamız nədir də, yəni ki, girmək istəyirəm. Yəni, sözün əsr mənasında, yəni şəhərin ara küçələri olsun, əsas küçələri olsun, yəni bir dənə belə latok yoxdur ki, girib ora bir dənə belə nəsə bir şey baş verə də. O, bəzi maşınlar var, məsəl üçün, servisdən maşın alanda deyirlər ki, 5 il müddətində servisə gəlməyəcəksiniz, heç bir problem olmayacaq. Amma bizim ölkədə 6 aydan bir servisə gedirsən. Bu maşınları çıxardanlar, burada qəşəyə bax, qatar gedir burada qəşəyə belə ləzzətli söhbətin ortasında. Hə, yəni ki, bu maşını çıxardan şirkətlər maşınları belə ölkələr üçün çıxardıqlar, yəni bizim ölkəmiz üçün çıxartmıqlar maalesef ki. Yəni, həqiqətən, Abu Dhabi'də də olsun, Dubai'nin özündə də olsun, yolların kənarları, o qədər səliqəli, o qədər gözəl, yəni çox qayda qanun. Siqaretin kötüyünü belə yerə atan yoxdur, yəni ki, məsəl üçün biz də, mən də siqaret çəkirəm, dedilər ki, siqaretin kötüyünü yerə atmaq olmaz. Mən də məsəl üçün, mən Bakıda da bunu edirəm, düzdür. Amma yəni,
məsələn burada belə bir qab qoymuşam, indi düzdür, yıxılıb da burada. Bu qabın isə məsələn siqaretin kötüklərini bu siqaret onun içinə atıram da. Yəni çox belə yəni yolun kənarlarında bir dənə zibil belə olsun yoxdur. Yəni çox təmiz, çox səliqəli. Heyrətlə baxıram da yəni buralara həqiqətən. Dəniz kənarı bir yerə gəlmişik Cümeriyan ətrafında. Maşınımızı burada park elədik, amma kart falan heç bir şey məlumatımız yox idi. Bizə bir qardaş köməkliyi eləyir, sağ olsun. Öz dillərində yazılıb burada nəsə. Biz saada dedik, hə? Saada uyğun bizə kart çıxardır. Kart çıxartmır, yox. Bir saatlik elə bil ki, ödəniş şeylərində maşın burada qalsın, gəlib çıxmasın. Bəs bizim pulla nə qədər eləyir? 2 lirə həmə deyəcə biləsin, 1 manat. Valet. Kartımız çıxdı. 105. Okay, thank you bro, thank you for everything. So, indi sə gedə bilərik. İndi gedək. Cümeyranın yanında biraz gəzək, dənizə ayağı basaq. Öyrənəcək. Ərəb oğlanlarına oxşuyursunuz, Günhan müəllim. Arabiyan balı. Ayda gör necə qəşəng səliqəlidir. Allah haqqı. Elə bil yəni GTA-dır. GTA-da. Mən də GTA-nı oynayıram. Bura gedirəm, bura dəyirəm. Bəcə dəyir. Dəyirəm. Və gözlənilən an. Cümeyra. Dəniz. Soyuq, soyuq. Oy, ay, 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 ay. Oo, soyuqdur. Hə? Necə lazım soyuq? Cümeyra. Fikirləşdim ki, Elişə gül alım. Sonra dedim ki, Dubai'da olmuşkən aparım da gül bağçasına özü dərsin hansı ki istəyirsə. Və gəlmişik Miracle Garden'a. Miracle Garden, səhv eləmirəmsə, bəlkə də yanılıram. Dünyanın ən böyük belə garden bağçasıdır da, belə deyək. Bütün güllərdən ibarətdir hər şey. Yəni, birazdan göstərəcəm sizlərə, çox maraqlıdır bura həqiqətən. Düzdür, mənə görə, nə deyim yəni, qadınlar başa düşür də, yəni mən çox da bir şey başa düşmürəm şəxsən. Yəni, sadəcə güllərdir mənim üçün, amma Elişin dediyinə görə bura çox başqa cür bir yerdir. Düzdür, mən onu çox da anlamıram. Hal-hazırda burada elə bir şey var ki, mən sizə göstərəcəm. Yəni, insanlar samolyotu güllə bəzləyiblər də, yəni, göstərəcəm sizə, baxın. Yəni, mən sadəcə əməyə saygı duyuram ki, çox böyük əmək var da burada həqiqətən. Yəni, məsəl üçün göstərim sizə. Yəni, sizcə də çox gözəl deyilmi? Samolyotu güllərlə bəzəmək. Hətta sizə belə deyim, samolyotun yəni ventilyasiya sistemi də işləyir. Yəni, o havalandırma yeri var ki, o da işləyir. Bu, əslində, samolyotdur. Sadəcə, işlənməyən bir samolyotuymuş. Onu gətirib bura, belə güllərlə bəzəyiblər və adını da qoyublar Emirates. Gülüm, necədir? Bəyənirsən? Süperdir. Və bu xatirələri ölümsüzləşdirirəm. Qışın, qışın. Burada bir dənə xala var, bütün gün fırlanır bu belə. Baxın. Mahnı ilə. Səhnənin gözəlliyi. Vay, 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 vay. İhayalami bir
Yani bura gələndə onu bilin ki, burada turistləri kanka bildiyimiz türk dilində desək kazıklamaq istəyirlər də. Adam 250 dirhəmə çəkirdi videonu tək nəfəri. O qədər dirəndim. 50 dirhəmə 2 nəfər çıxdı çəkdi. 50 dirhəm də hardasa 22 manat, 23 manat pul edir. Verdik maraqlı bir. Əslində dediniz, yəni istəmirik. Özü gəldi şeylə. Özü gəldi ki, gəl, kam. Neyse 50 dirhəmə başını bağladıq. Amma çox maraqlı, əyləncəli idi. 250-dən düşdü adam. Həmişə ondan görürdüm, xoşuma gəlirdi, istəyirdim. Bəli, yenə gəlmişik. Təbii ki, biz Abu Dhabi-də, Dubai-dayıqsa, buranın ən şeylərini görürük. İndi isə gəlmişik ən yekə mola. Dubai mola gəlmişik. Yəni bura həqiqətən çox böyük bir yerdir. Yəni insan burada ciddən azar da yəni. Çünki maşınla təsəvvürün parkovkanı fırlanmaq üçün 1-2 qrup bir yarım saat falan fırlanmışam ki, normal bir yer tapım maşını parkovka edeyim. Gəzək burada maraqlı məsəl üçün sizə göstərə biləcəyim. Burada maraqlı. Girdik mola. Bizi maraqlı belə bir görüntü qarşıladı. Burada buz pisti var. Çox qəşəng idi. Əlbəttə ki, bura kimi gəlmişkən Apple-lıq mağazasına da girmək lazımdır. Hal-hazırda girin mağazaya, qiymətlərlə sizləri də tanış edəcəm. Görək qiymətlər neçəyədir. Deməli, hal-hazırda burada 15 Pro Max var. 15 Pro Max-ın qiymətlərini gəlin birlikdə. Deməli, 15 Pro Max 256, 5099 aid eləyir. 5099 da haradasa eləyir. 2350 manat pul eləyir. 512-si eləyir 5949, yəni 6000 haradasa 2900 manat. 1 terabaytının qiyməti haradasa 6799 dirhəm, yəni ki 3450 manat eləyir. Məncə də yəni bizdə daha ucuzdur və yəni, sizə belə deyim ki, bunu aldıqdan sonra aeroportda deməli bəyan edirsiniz. Bəyanın qiymətlərini tam dəqiqliyi ilə bilmirəm nə qədərdir pul ödəməlisiniz bəyan üçün. Amma yəni yenə də məncə gəlib burdan, əgər bura gəlsiniz, burdan alsanız daha çox sərf eləyəcək sizlər üçün. Bunu da belə məsləhətlər olaraq videoda çəkmək istədim. Başqa qiymətlər də nə, başqa nəyin çəkək burada? Məsəl üçün 15 Pro var. 15 Pro var. 15 Pro-nun qiyməti 15 Pro hal-hazırda 128-i 4299, 4299-u da 2-yə böləndə 2100 manat, belə bir şey. 2100 manata 15 Pro 128 ala bilərsiniz. Hayır. 2000 manat. Yəni 2000 manata gəlib 15 Pro ala bilərsiniz. Çox əladır. 15 Pro Plus var burada. iPhone 15 Plus. 15 Plus'un qiyməti 3799. Daha ucuzdur yəni. Yəni çox qəşəng qiymətlər. Bu fürsəti əldən vermək olmaz. 2 dənə 15 Pro Max götürürəm. $10,198 dirhem. Finish. Okay. Hayırlı olsun. Hayırlı olsun ad günü hediyen. Görüm onu. AirPods Max'ların da qiymətini maraqlanmaq istədim sizlər üçün. AirPods Max'ların qiyməti 2099 aiddir. O da haradasa 960-970 manat pul edir. Bu qədər. Gedək bizdə indi. Bizdə neçəyədir bu? 1500 manat deyəsən bizdə. Bizdə yəni ki 600 manat qabaqda sizə gəlir burdan alsanız. Yəni mall o qədər böyükdür ki, yəni mallın içində akvaryum belə var da yəni.
Bəli, biz artıq gedirik Skyview-ya. Hal-hazırda o yuxarıya doğru qalxırıq və möhtəşəm bir görüntü var. Burada nə qədər möhtəşəm görsən bilmirəm. Həqiqətən çox möhtəşəm bir görüntü var və biz qalxırıq 53-cü mərtəbəyə. Burada nə qədər pul verdik? Belə deyim sizə. Verdik 2 nəfərə 74 manat pul. Və hal-hazırda şəhər ayağımızın altındadır. Və biz gedirik. Qorxuludur ya uşaqlar, sizə deyim. Şey. Aşağı baxdığınız üçün qorxuludur. Mən aşağı baxıram və qorxuludur, mən qorxuram. Orada. Niyə belə qorxuludur ki? Yəni bilirsən ki, yıxılmayacaqsan burdan, amma nəsə qorxulu gəlir. Hayda, başı güzəllənir, baxdıqca. Ya aşağı baxanda adam başı güzəllənir, ona görə aşağı baxmaq istəmirəm aşağı. Ya bu tüntlə gedim, ən azından yıxılma ehtimalım azalsın. Və belə bir view. Və belə bir görüntü. Bir dənə buna bax. Vay. Çox belə qorxulu bir görüntü var burada. Just keep holding the mic. Don't remove hands and don't touch this glass. Don't remove the hands, okay? Push kara. Push kara. Oh, what is it? Elektrik vurur. Oh, maraqlı sürətli gəldi, deyil mi? Burada şəklimi çəkdilər. Doğrudan. Bəli, bir ekstremimizin daha sonuna gəldik. İndi isə hara gedirik? İndi isə türklərin burada işlətdiyi bir restoran var. Urla restoranı. Adı nədir? Urla. Urla, bəli. Səhv eləmirəmsə, mən bir qədərli Urla. Məncə də. Ola bilsin işlədir. Görək necədir kardeşlərimizin restoranı. Gedirik Urla'ya. Urla düz Burç Xalifanın düz qarşısında yerləşir. Maraqlı bir restorandır. Gedirik ora, görək başımıza nə iş gəlir. Və ondan sonra da Dubay məcəramız özdə. Dubay məcəramız qısar. Dubay məcəramız. Yenə deyəmədim. Dubay məcəramız. Onunla da bitir. Ahəng qanunu pozuldu ona görə. Dubay maceramız onunla da bitir. Və qayıdacaq Abu Dhabiyə. Yəni sizə onu deyim ki, yəni bunlar çox belə şaxşalı yaşayırlar. Nə olacaq? Fikir qalıb pullarını da hesablayır pullarını. Benzinlərini, yaşayışlarını. Normal Azərbaycanlının yəni ağlına ilk gələn şey də. Görürsən aya neçə təsərrüf taksiyə minmişi, taksi şoföründən soruşur ki, minimal maaşınız nə qədərdir sizin? Bəlkə də taksi şoförünə o sualı verir. Qaçıb gəlməyin yolu fikirləşirəm bəlkə də. Burç Xalifaya baxın bir dənə, dəli. Baxın, görün biz haradayıq. Bəli, biz artıq gəldik. Burç Xalifaya çıxdıq. Hal-hazırda burada o qədər insan var ki, yəni inanılmaz dərəcədə insan var. Və hamısı bilmirəm nə məsələdirsə, yəqin ki, birazdan burada fantan başlayacaq. Və dediyim kimi tutuzdurdun saat 9-a 10 dəqiqə qalmışdı. Biz artıq buradaydı və başladı. Bayaqdan deyirəm ki, bu qədər insan yəni burada durmağı normal deyil. Hər halda, yəni 9-da fantan olacaq, onu gözləyirlər və özümüzdən xəbərsiz gəldik bu saatda burasıdır. 9-da fantan başlayır və bu qədər insan yığılır burası buranı izləmək üçün.